Hoş gördük dəyərli izləyicilər. Bu gün sizinlə çox ciddi və cəmiyyəti narahat edən bir mühüm problem barədə danışacağıq. Bilirsiniz niyə bu barədə söhbət açmaq fikrinə düşdük? Çünki bununla bağlı bizə çoxsaylı suallarla müraciət edirsiniz. Ə, bu, əslində bu mövzuya biz əvvəllər toxunmuşuq və kifayət qədər maarifləndirici söhbətlər aparsaq da, amma görürük ki, bu məsələ kökündən həllini tapบาb. Söhbət Azərbaycanda olan qanunsuz mərc oyunlarından gedir. Yəni qumar oyunlarından gedir. Niyə buna qumar deyirik? Çünki lisenziyası olmayan, istəndən fəaliyyət növü, mərc növü, istəndən bu yonda olan bütün fəaliyyətlərin hər biri qumar sayılır. Ona görə də bu qumarların o oyna, oynanılmasında, həyata keçirilməsində heç bir qanuni mexanizminə tənzimləmə elementləri yoxdur. Təsəvvürlərin ki, onların böyük əksəriyyəti ölkə xariciindədirlər və ölkə xariciindən internet üzərindən fəaliyyət göstərirlər. Çox maraqlıdır ki, bu məsələlərin qarşısı niyə alınmır? Məsələn, bizə müraciət edirlər ki, valideynlər oğlum belə bir bütün gün telefonda hesab verir, mərcə alır, hətta bir samolyot uçudur, nə bilim nə, belə oyunlar var və bütün pulları ora udubdur. Biz kimə müraciət edə bilərik? Doğrudan da kimə müraciət eləməklə bağlı heç bir mexanizm yoxdur. Çünki onların qanunun nümayəndəlikləri yoxdur. Bununla yanaşı belə bir oyunların təşkili ola bilər ki, Azərbaycanın hansısa məkanlarında onun təşkil edilər. İstər e, inzibati xətalar məcəlləsi ilə, istər e, cinayət məcəlləsində müvafiq maddələrlə bunlara görə cəza və cərimələr də azad tutulur. Hətta iki ilədək həbs e, müddəti də e, sanksionlaşdırıla bilər. Ona görə də biz hesab edirik ki, bu məsələdə kompleks, eee, məsuliyyət nəzərdə tutulur. E, bunun təbliği də qadağandır, amma təsirlər olsun ki, biz nəyə rast gəlirik? Görürük ki, çox tanınmış simalar e, belə bir oyunları reklam eləyirlər. Məsələn, <coughs> biz MMA üzrə bir çempion var, Nərman Abbasov, çox gözəl bir idmançıdır. Onun e, bir qanunsuz bir futbol mərc oyunları keçirən bir şəbəkənin reklam açıq reklam etdiyinə rast gəlmişik. Bununla bağlı tənqidi bir videoda paylaşdığıma təəssüflər olsun ki, bundan nəticə çıxarmamırdı. <coughs> Bütün bunlar onu deməyə əsas verir ki, bu ə, əməllə məşğul olanların hər biri qanuna zidd fəaliyyət göstərirlər və insanların da hüquqlarını pozmuş olurlar. Bu eyni zamanda Azərbaycanın dövlət büdcəsinə vergidən yayınmadır ə cinayət məcəlləsi ilə məsuliyyətli, inzibati xətalar məcəlləsinə məsuliyyətli ona görə də burundan uzaq durmaq lazımdır belə bir fəaliyyətlərin çünki siz hətta bir problemlə rastlaşanda da bunun həlli mexanizmləri yoxdur. Bir faktı da qeyd edeyim ki, Azərbaycanda lisenziyalaşdırılmış qanuna görə, lotereya haqqında qanuna görə Yəni bir fəaliyyət növü ilə yalnız Azər Lotareya Dövlət Şirkəti məşğul ola bilər. Yəni bunu oncağa deyirik ki, onlarla bağlı hər hansı bir problem və digər şey yaşanarsa, bu qanunla tənzimlənir. Çünki lisenziya ilə fəaliyyət göstərirlər. Ümumiyyətlə bu bu məsələləri maarifləndirici nöqtəyə zəhmət olmasa diqqətə çatdırırıq ki, qanunsuz mərz oyunlarından uzaq durun.